Salam, Hettir kanalını izləyirsiniz. Son 7 ildə Azərbaycan ən güclü klubu olan Qarabağ həmçin Avropa arenasında qazandığı qələbələrlə azarkeşləri sevindirir. Artıq 6 sezondur ki, Ağdam klubu Avrokubokların qruplarına vəsiqə qazanır və bizi bu nəticələrə öyrəşdirib. Əlbəttə, bütün bunlar transferlərsiz baş tuta bilməzdi. Onlardan bəziləri Qarabağın taleyinə böyük rol oynayırlarsa, bir səsini də futbol sevərlər tez bir zamanda unutmaq istəyirlər. Elə bu videoda son 10 il ərzində təmsilçimizin aldığı bütün futbolçular araşdırılaraq onlardan ən uğursuz olanları seçilmiş və sizlərə təqdim edilmişdir. Əvvəlcədən qeyd edeyim ki, video Transfermarkt saytında əldə edilən məlumatlara yanaşı subyektiv fikrimə əsaslanaraq hazırlanıb. Beləliklə, Qarabağın ən uğursuz 10 transferi. 10-cu yer Mustafa Afroto. Deyəcəksiniz ki, kim? Bir çoxlarınız yəqin ki, belə bir futbolçunun mövcudluğunu belə bilmirsiniz. 2012-ci ildə 23 yaşında Əl-Əhlidən Qarabağa keçən Winger 4 oyunda meydana çıxıb və cəmi 65 dəqiqə meydanda olub. Bəli, 65 dəqiqə. Bu isə hər oyuna 16 dəqiqə vaxt edir. Yaxşı ki, Afroto azad agent kimi keçmişdi. Bu cür performansa pul ödəmək günah olardı. Hazırda 31 yaşı olan futbolçu karyerasını davam etdirir və ölkəsində çıxış edir. 9-cu yer Danilo Dias. 2014-2015 mövsümündə Portuqaliyanın Maritimo klubundan keçən futbolçu gözləntiləri doğru tutmadı. Zasburqa vurduğu qoldan sonra bir çoxları onun ulduzunun parlayacağını düşünsə də alınmadı. Əlbəttə, buna Dias'ın aldığı ağır zədə də mane oldu. Nəticədə cəmi 13 oyunda meydana çıxan Danilo yalnız 2 qol vurmağı bacardı və sezon sonu komandanı tərk etdi. 8-ci yer Simeon Slavcev. Slavcev bu ilin əvvəli Ağdam klubunu tək etdiyindən onun haqqında xatirələr hələ ki təzədir. 2 il Qarabağ formasını geyinən Bulqar futbolçu 39 oyunda çıxış etdi. Ancaq bu transferin uğursuzluğunu göstərən statistika yox, meydanda görünən oyundur. Slavcev qətiyyən klubun sisteminə uyğun deyildi. Ən azından kənardan belə görsənirdi. Nə zaman meydandadırsa, komanda bir nəfər azlıqda oynayırdı. Həm də Slavcevin texniki göstəriciləri aşağı idi. Qarabağ elə klubdur ki, onun hər bir futbolçusu müəyyən kreativliyi ilə seçilir. Ona görə Slavcev sərt futbolu ilə apendisit olan kör bağırsağa bənzəyirdi və kiçik bir əməliyyata götürüldü. 7-ci yer Əl-Hərbi El-Radeoui. Əl-Hərbini də uğurlu olmayanların arasına aid etmək olar. Azərkeşlər yəqin ki, onu çətin tələffüz edilən adı ilə yadda saxlayıblar. 2015-ci ildə Qarabağa keçən mərakeşli Winger 20 oyunda meydana çıxmış və bir gol vurub bir gol ötürməsini etmişdir. Statistikadan da bu transferin alınmadığı görsənir. Hazırda Əl-Hərbi Almanyanın 5-ci liqasında oynayır. 6-cı yer Qarabağa transferi olunan Azərbaycanlı istedadlar. Əslində bu siyahıda çox futbolçunun adını seçmək olar. Ancaq Namiq Ələskirov və Ağbala Ramazanov onlar arasında seçilir. Hər iki futbolçu öz bacarıqları ilə futbolumuzun digər yetirmələri arasında fərqlənirlər. Qarabağa keçid isə o zaman karyeraları üçün böyük yüksəliş idi. Bununla titullar qazanmaq, daimi olaraq Avrokuboklarda oynamaq və xarici klublara marağını cəzb etmək olardı. Ancaq təəssüf ki, hər iki futbolçu müxtəlif səbəblərdən komandada möhkəmlənə bilmədi. Qarabağdan sonra Namiq Ələskərov Neftçidə yer tapdısa, Ağabala Ramazanov əvvəlcə Stəbailin, hazırda isə Zirənin formasını geyinir. 5-ci yer Nikolas Gelaşvili. Gözü hücumçu Qarabağın heyətinə 2013-cü ildə qatılmışdı. Mətbuat Gelaşvilini ilk oyunlardan etibarən sərt tənqid etməyə başladı. Qurban Qurbanov isə hər cəhdlə futbolçu müdafiə etməyə çalışır, onu daha yaxşı oynayacağına güvənirdi. Amma gələcək göstərdi ki, Gelaşvili heç boş qapını da nişan ala bilmir. Forward 35 oyunda meydana çıxdı və yalnız 5 qol vurmağı bacardı. Ən yaxşı oyununu isə Qəbələyə qarşı keçirdi. Həmin oyunda o dubl etmişdi. Sezon sonu isə klubu tərk etdi, ancaq əli boş getmədi. O il Qarabağın hegemoniyasının başladığı ildir. 4-cü yer Magayegeye. Slavcevdəki kimi, burada da yaddaşımızda çox da axtarış etməyə ehtiyac yoxdur. Qarabağın legionə hücumçu problemi davam edir. Komanda heç cür oyununa uyğun futbolcu tapa bilmir. İstisna Dino Enloo ola bilər. Geriyə isə transferlər zamanı futbolçunun keçmişinin həmişə müsbət rol oynamadığını göstərir. Premier Liqada oynamış futbolçu necə də böyük səslənir, işdə isə heç nə. Gəlin statistikaya baxaq, 28 oyun, 8 gol və 1 məhsuldar ötürmə. Qollardan 5-i çempionata, 2-i isə Avrokuboklara düşür. Əslində çox da pis deyil, nəzərə alaq ki, çempionata bombardir olan 4 futbolçu hər yerə 7 gol vurmuşdu və geriyə onlardan az geri qalırdı.
Ancaq geriyeni oyun zamanı izləyəndə hər şey aydın olur. Artıq çəkin yaratdığı rənglik, səhv addımlar, oyundan qopmalar və s. Qeyd etdik ki, Slavcev oyunda olarkən komanda sanki 10 nəfər də qalırdı. Eyni sözlər geriyə də aiddir. Ona görə də yaxşı olma qayı. Üçüncü yer. Anton Kanibalotski, Goyan Sharanov və Hannes Haldorsson. Bəli, üçüncü yerdə 3 futbolçu var və hər biri qapçıdır. Daha doğrusu, bu yer Qarabağın uğursuz qapçı transferlərinə həsr edilir. 2016-cı ildə komandanın əsas qapçısı İbrahim Şehicin getməsi söz söhbətinin yarandığı vaxtda Goyan Sharanov transfer edildi. Ancaq Şehic heç yerə getmədi və Serbiyalı cəmi 2 oyunda meydana çıxdı. Bir il sonra yenə eyni hal. Ukraynalı qapçı Kanibalotski transfer edildi. Şehic əsas qapçı idi və buna görə də Anton da lazımı qədər şans qazanmadı. Cəmi 8 oyunda meydana çıxdı. Belə bir fikir yaranır ki, əgər Şehic həmişə əsas qapçı olacaqsa, legioner almaq nəyə lazımdır? İkinci qapçı rolunu Şahrəddin Məhəmmədəliyev də yerinə yetirə bilərdi. Haldorsson isə artıq 2018-ci ildə Bosniyalı Türkiyə yol tutduqdan sonra gəldi. Qeyd edək ki, həmin il daha bir qapçı Wagner də transfer edilmişdi. Messinin penaltisini qaytaran qapçı Qarabağda. Bu başlıqları o zaman bir çox xəbər səhifəsində görmək olardı. Ancaq Haldorsson hansısa möhtəşəm bir oyun göstərmədi və onun da Azərbaycan karyerası bir il çəkdi. Bu siyahada bəlkə Wagner də ola bilərdi. Ancaq o heç olmasa 2 il adamlarda qaldı və yaxşı oynadığı oyunlar da oldu. Səfər edirdimi? Edirdi. Ancaq yaddan çıxartmayaq ki, Şehic də ideal çıxış etmirdi və yanlışları kifayət qədər idi. İkinci yer. Raydel Pom. Daha bir hücumçu. Qarabağ qədər Hollandiya və Fransada oynamış, Hollandiyanın U21 millisinə çağırılmış, Ajax məktəbi görmüş futbolçunun gedişi səssiz oldu. Bu onu göstərir ki, ağac həmişə yaxşı bar vermir. Bəzən olur Meyvən de Jong de Ligt olur, bəzən də Pom. 2015-ci ilin iyulunda gələn Holland növbəti ilin yanvarında getdi. Cəmi 6 ay oynayan futbolçu 21 dəfə qazana ayaq bastı və 1 gol vurdu. O gol da Azalın qapısına. Artıq nəsə demək yersiz olar. Və birinci yer. John Delarge. Kongolu winger 2018-ci ildə Bursa Spordan transfer edildi. Delarge'ın bu pillədə olmasının yeganə səbəbi var. Yuxarıda qeyd edilən futbolçuların bir çoxu azad agent statusu ilə gəlib. Yəni onların uğursuz olması halında klub ancaq verilən maaşı itirib. Həmçinin bəzilərinin transferi ilə bağlı məlumat yoxdur. Ancaq Transfermarktda Delarge üçün qarşı tərəfə 170 min avro ödənildiyi qeyd edilib. Bilirsiniz bu nəyə bənzəyir? Gedib 1700 manata Nokia 3310 almağa. Heç onu da yox. Bax bu qozqıranı. Deyə bilərik ki, Türkiyə təmsilçisi Qarabağa yaxşı kələk gəldi. 19 oyundan sonra Delarge yoxa çıxdı. Bəzilər düşündü ki, yəqin onunla müqavilə pozulub. Ancaq yox, bütün bu vaxt ərzində klub ona maaşını ödəyirmiş. Yəni daha bir kələyi də Delarge özü gəldi. Yadımdadır, Delarge'ın transfer xəbəri çıxdıqda Bursa Sporun sosial şəbəkələrində azarkeşlərin fikirlərini oxudum. Bayram edirdilər ki, nə yaxşı Delarge'dan qurtulmuşuq. Ölkəmizdən getdikdən sonra futbolçu 2 il ərzində 3 komanda dəyişib və martdan bəri klubsuzdur. Bir neçə cümlə ilə icarə əsasında gələn futbolçulardan bəhs edək. 2 mövsüm yadınıza salacağım. 2017-2018 və 2019-2020. 17-18 mövsümündə Çempionlar Liqası qrupuna düşən Qarabağ bir neçə futbolçunun transferini açıqladı. Bunlardan biri icarə əsasında keçən Pedro Enrique idi. PAOK-dan gələn Braziliyalı futbolçunun o zamanki transfer qiyməti 3 milyon idi. Deməli, icarəsi də az pula başa gələ bilməzdi. Bu icarə nə qədər yararlı oldu? Əvvəlcədən bəlli idi ki, Qarabağ Çempionlar Liqasında istənilən qrupda ən zəif olacaq, çünki debüt etdiyi yarışda təcrübəsi yox idi. Buna görə də Pedro'nun gələşi nə qədər böyük rol oynaya bilərdi ki? Bəli, Winger Qarabağın çeldəki ilk qolunu vurdu, ancaq həmin qolda Enlo'nun payı daha çox idi. Daha sonra da Atletico ilə səfərdə Şarin futbolu filmi yadına düşdü və qırmızı vərəqə alıb qalan 2 oyundan diskvalifikasiya edildi. Gəlin qəbul edək ki, çempionatda Qarabağ rəqibsizdir və Pedrosuz da o ili qalib olacaqdı. Deməli, komanda cəmi 4 oyuna görə 200-300 min və ya daha çox pul ödəmişdi. Bilirəm ki, bir çox azarkeş Pedro'nu çox bəyənir və yenidən qayıtmasını istəyir.
Ancaq mənim onun haqqında fikirlərim fərqlənir. Məncə Pedro'nun bacarıqları çox şişirdilir. Eyni fikri Zubriyə də aid etmək olar. Ümumiyyətlə, bizə biraz dribling edən futbolçu və ya göyə qaldıraq. Bax, Reynaldo doğrudan da az tapılan futbolçu idi. Həm yüksək texnikalı winger, həm də sezona 20-dən artıq gol vuran bombardir. Nəysə, keçək arxada qoyduğumuz sezona. Daha dəqiq Asmir Begoviçə. Bosniyalı qalkiper icarəsinə Qarabağ azı yarım milyon pul ödəmişdi. Əlbəttə burada komandanın Avroliqa qrupundan çıxacağı nəzərə alınmışdı. Ancaq Qarabağ qrupda qaldı. Çempion üçün isə Şahruddin və Wagner də bəs edərdi. Sözün düzü, Begovic'dən Premier Liqada 100-dən artıq oyun oynamış qapçının səviyyəsini görmədik. Yaxşı qapçı idi, amma əla yox. Maraqlıdır ki, hətta Qarabağda karyeraları uğurlu olmayan futbolçular belə bir neçə sonra da klub haqqında xoş fikir səsləndirirlər. Əsasən də Qurban Qurbanov haqda. Komandada belə bir mühit quran insanlara afərin düşür. Ağdamlıları uğurlara aparan əsas ünsürlərdən biri də məhz budur. Ya da ki, həmin futbolçular iş tapmırlar. Ona görə də müxtəlif vasitələrə əl atırlar. Yuxarıda qeyd etdiyim bütün tənqidi fikirlərə baxmayaraq hər bir futbolçuya uğurlar arzulayıram. Videonu bəyənməyi və ya bəyənməməyi, kanala abunə olmağı, futbolçulara yaxınlarınızla paylaşmağı unutmayın. Həmçinin şərh yazaraq öz fikirlərinizi mən və digər izləyicilərlə bölüşə bilərsiniz. Sağ olun.